Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün sonuna yaxınlaşmağımıza baxmayaraq, hər zaman olduğu kimi bugün də görüşünüzə əli dolu gəlmişik. Təbii ki, sənət aləmində baş verən ən son xəbərlərlə. Kristina Xazinyansının baş sponsorluğu və Fuqa Mebel Mərkəzinin sponsorluğu ilə Star Life izləyəcəksiniz. Bir vaxtların maraqlı duet ortaqları olan Səməd Səmədov və Sevda Əli qızı indi biri-biri ilə küsülüdür. Küsülüyə səbəb Səməd Səmədovun Sevda xanımı ansambuldan uzaqlaşdıraraq özünə cavan duet ortağı seçməsi olmuşdu. Starlar onları sorğu-suala tutdu. Görək bu məsələdə kim özünü haqlı hesab edir? Uzun zamandır küsülü olan duet ortaqları Səməd Səmədov və Sevda Əli qızı 5-də-5 proqramında üz-üzə gəldi. Star Life onları hələ proqram başlamazdan əvvəl ayrı-ayrılıqda yaxalayaraq sorğu-suala tutdu. Münasibətimiz, yəni, yox, mən yalan danışmağı sevmirəm. Münasibətimiz yoxdur, yəni, nə salamlaşırıq, nə görüşürük. Yəni, heç görüşməmişik o vaxtdan bəri. Yəqin ki, görüşsək, insanıq da biz, çörək kəsmişik, salamımızı verə bilərik bir-birimizə. Yox, yox, 2 dəfə olmuşuq, üz-üzə gəlmişik. Yox, o keçib salam verməyib. Görək, onların ayrılmağına səbəb nə oldu? Aralarından qara pişik keçib? Yox, deməzdim ki, qara pişik keçdi. İndi hansısa bir şeytan girdi araya. O qara pişikdən də betərdi o. Öz arasında olan insanlardır. Yəni, açılamaq istəmirəm onu. Hamı yaxşı bilir onu. Öz işlədiyi insanlar, hə, onu... Deməli, küsülülüyə səbəb Səməd bəyin Sevda xanımı ansambldan uzaqlaşdıraraq özünə gənc duet ortağı seçməsi olub. Mən prodüseruma qayıtdım ki, mən utanmıram, üzüm gəlmir. Sevda xanıma deyilən ki, artıq biz ikimiz də yaşlaşmışıq və mən istəyirəm yeni kadr götürəm, yeni istehlad götürəm, yeni səs götürəm. Bəli. Və orada nəsə qoca sözü, kimsə qaçırdı ağzından, ya Tural, ya Rövşən prodüserim, kimsə bu sözü, valla mənə də qoca desəydilər, mən qırğın salam. Sevda xanım, Səməd bəydən belə bir addım gözləyirdiniz? Yo, mən şübhəli dördüm o sözlərdə, mən şox deyirdim, mən çünki onu çox yaxşı tanıyırdım, məndən yaxşı bəlkə onu tanıyan olmazdı, mən bilirəm ki, onun içində nə var, onun üzündə nə, yəni o, yenə də istəmirəm o mövzuda danışmaq istəmirəm, yəni çünki olan oldu, keçən keçdi. Deyilənə görə Sevda xanımı daha çox incidən Səməd bəyin hər toydan ona qanarar olaraq 100 manat təklif eləməsi olub. Orada ayrı söhbət idi. O məni yəni öz dəstəsindən, öz ansamblından uzaqlaşdırmaq fikri ilə bərabər demişdi ki, yəni ki, mənə hər toydan güya hər toydan da hələ belə yəni. Oxumadan 100 manat pul verəcəyim. Mənə də o çox pis təsir elədi. Mən də dedim ki, yox, mənə 100 manat vermirdi. O mənə yaxşı pul verirdi hər toyumda. O dedi ki, o uzaqlaşır, mən ona hər toydan 100 manat verəcəyim. O da mənə çox xətrimə dəydi. Mənim qürurumu sıxışdıra bilmədim ki, mən dilənçi deyiləm, bir şey deyiləm. Mənə 100 manat nəyimə lazımdır? Əgər çıxıram seçmənə, o 100 manat da lazım deyil. Yəni ki, Sevda xanım o qədər əziyyət çəkib məni ilə toylarda, mən hazır idim. Sevda ilə ayrılsam da hazır idim. Hər məclisdən, hər elşənliyindən ona 100 manat ayırım. Yəni ki, onun pensiyaçı anası var. Yəni ki, belə yardım kimi, deyil mi? Yardım. Yenidən barışıb bir araya gələrdinizmi? Sualımıza Sevda xanım belə cavab verdi. Yox. Bu sözü mən sizə deyirəm, bu söz yadınızda qalsın heç vaxt. Müsahibəmizdən sonra onlar 5-də-5 proqramında üz-üzə gəldi. Aparıcımız Zaur Kamalın duet ortaqlarını barışdırmaq istəyi görün necə baş tutdu. Qəbil eləyik, Səməd müəllim yerində mən oxuyacam, onu öz yerinizə də özünüz oxuyacaqsınız. Görək, maraqlanırsa da, sən mənim canım, mənim xətrimə. Nə mahnısı? Nə məşhur? Saadət, hazırlayın saadəti. Bir filmin sonu gibi yaşıyorum seni. Eski bir yalnızlıqda ödünç almış
gibi. Yasaklarım, günahlarım bırak bana kalsın. Eski bir çığlık gibi hala aklımdasın. Seni unutmama izin verme. İlanı aşk ediyorum, benimle evlenir misin? Beraber yaşlanmaya bir kalemde söz verir misin? İlanı aşk ediyorum, benimle evlenir misin? Beraber yaşlanmaya bir kalemde söz verir misin? Kalemde seni seviyorum, sana söz veriyorum. İyi günde, kötü günde kadınım diyor. Ben diyorum dalaşmış şu küslüğü ne oldu be? Hele bir ki olmayan ki geldiniz. Öptüz, öptüz, görüştüz vesaire. Hiç ne demiş? Çünkü eyleşir. Biz medeni insanlarız. Eyleşin. Hele o sonra belli olacak. Eyleşin. Programda keçmiş duet ortağı ilə üz üzə gələn Səməd bəy həyəcanını çay içməklə keçirməyə çalışdı. Neçə dəfə toya getmisiniz? Sevda xanımsınız indiyə qədər. Bir üç aydır yəni ayrılmışsınız. Ola bilər hə 5-10. 5-10. 10. Yəni 7 eləyək. 7 eləyək. Ha, 7. Çıxarın 700 manat verin ona. Əla. Əla, əla, əla. Səməd müəllim 700 manatı çıxarın xanıma. Stonsdə qoyun götürməsə də qoya mən hana 700 manat verin də. Mən özümdən belə pul gəzdirmirəm. Cibimizdə pul olmur, Allah eləməsin. Ya, bu miqdarda yox da. O qədər yox. Aranı qızışdırma. Təzə barışmışıq. İstəyirsən gəlin küçəyə. Yox, sadəcə olaraq deyirəm. Amma bu üsul onun işinə yaramadı. Az qala boğulmuşdu. Yaman siyasətçisiniz, Səməd müəllim. O boyda Əli Mirəliyevi elə rus demişkən kulturnu. O qədər qəşəng sığallıya sığallıya. Xahiş edirəm Əli Mirəliyevlə işimiz olmasın. Ümumiyyətlə dedim bu xanımlara. Mənim Əli Mirəliyev mənim göz muncuğumdur. Nə qədər Əli Mirəliyev var, o qədər mən zirvədə olacağam. Əlinin şərəfinə alqışla. Duet ortaqlarının tam barışdığını deyə bilməsək də, amma aralarındakı buz əridi deyə bilərik. Heç olmasa bundan sonra bir-birlərinin yanından salamsız, kəlamsız keçməzlər. Xalq artisti Flora xanım Kərimova Starlife-a elə maraqlı açıqlamalar verdi ki, onları sizinlə paylaşmamaq mümkün deyil. Sənətkarı vaxtsız öldürməkləri bugünə kimi hələ də onun ürəyini ağrıdır. Onların arasında hələ sənətkar yoxdur. Flora Kərimova, biz bunu seçməmişdik, dedilər ölüm. Səni gözləyəcəyəm içinde. Ellerin kimseye toxunmayacak. Ötən həftə səni gözləyəcəyəm mahnısının klip çəkilişi məkanından sujet təqdim eləyərkən Flora xanımla özəl müsahibəni bu həftəyə saxladıq. İndi biləcəksiniz ki, Flora Kərimova niyə səsini talihsiz adlandırdı. Səsimin talihi olmadı. Səsimin bircə naxışı oldu ki, onu sevdi millətim, o da az deyil. Bu səs Azərbaycanın hüdudlarından çıxmalı idi. Çıxmalı idi. O da bir qismət. Mira bilmirəm, bağışla, bağışla, məni bağışla. Bir var, qastrola gedəsən, hansısa bir təəssürat yaradasan, biri də var, artıq xaricin yiyəsi olasan. Mənim səsim xaricdə yiyə kimi səslənməli. Həyatın özünə gəl də gedər, zamanın sirləri bir möcüzədür. Ayrılıq amansız həsrətə bədür. Xanım Kərimovanın bu arzusu üzərindən xətt çəkənlər olub. 20 ilə yaxın mənə xaricə qadağa qoydular Sovet dövründə. 20 ilə yaxın. Yadımdadır, İtaliya məni seçdi prodüser. Hətta orada mənə proqram da gətirmişlər. Adım var idi. Özümün yerinə ayrı bir Kərimovanı göndərdilər.
soruşanda bəs Flora Kerimova, biz bunu seçməmişdik, dedilər öyle. Bağışla, bağışla, məni bağışla. Flora xanım bugünkü ifaçıların xaricə meyillənməsini dəstəkləyir. Sağ salamat getsinlər, bircə namusumuzu ləkələməsinlər, bircə millətin şərəfinə zərər gətirməsinlər, bircə deyinən sözü qulaqları eşitsin. Xanım Kərimova özünə çox sərt yanaşır. Özümə, bilirsiniz, işkəncə dərəcəsində çox kontrol altında saxlayıram. Beynim yorulur hərdən. Ancaq amalım odur ki, həm rəhmət qazanam, həm də mənə nifrət olmasın. Müğənniləri görürəm, sayısız, hesabsız qüsurlar. Nahaq yerə düşünürlər ki, vaxt ötəndə yaddaşlar, bütün bu işlər, elədikləri sözlər, dedikləri sözlər, elədikləri addımlar, hərəkətlər yaddan çıxacaq. Yox. Sensiz könül o da düşür, senli günler ya da düşür, darıkmışam senin için. Gel seherim, gel gündüzüm, kayıt yine canım gözüm, döne döne deyim özüm, darıkmışam, darıkmışam senin için. Səhnəmizin ən güclü səslərindən olan sənətkar ikinci Flora Kerimova görürmü? Bəxtiyar müəllimin sözləri ilə cavab vermək istəyirəm. Qəzetdə yazmışdı, qəzet məndə var, dedi ki, 50 il bundan sonra da bu səs gəlməyəcək. Sonra məni onun ifasında, onun sözlərindən bir mahnı eşitdi, dedi, yox, heç 100 ildən sonra da bu səs gəlməyəcək. Sevgi məsələ bu qədərmiş. Flora xanım, indiki nəsildən gələcəkdə kim sənətkar adını üzərində daşımağa layiqdir? Mən kişi ifaçılardan bəzi adları çəkə bilərəm, ancaq xəyiş edirəm, bunu məndən xəyiş edəməzsiniz. Çünki onların arasında mən seçkilik salmaq istəmirəm. Yox, qadınların arasında təəssüflər olsun ki, yoxdur. Popülər ola bilərlər. Onlar müğənnidirlər. Onların arasında hələ sənətkar yoxdur. Əgər mənə millətim sənətkar deməsəydi, mən ömründə özümə sənətkar deməzdim. Əgər vaxtında Şövkət xanım deməsəydi, məndən sonra Floradır, mən ömründə deməzdim ki, mən sənətkaram. Onlar sənətkar adını qazandılar nə vaxtlarsa, çox illərdən sonra onların etirafı ilə mən sənətkar adını qazana bildim. Onların mənə münasibəti ilə, məhəbbəti ilə, saygısı ilə mən sənətkar adın qazandım. Onlar məni paxıllıqla boğmadılar. Ver mənim eşkimi, o sənə heç gərək deyil. Gəl qaytar eşkimi, o solğun bir çiçək deyil. Ver mənim eşkimi, o sənə heç gərək deyil. Gəl qaytar eşkimi, o solğun bir çiçək deyil. Mənim yadımdadır. İtkim oldu, yoldaşım rəhmətə getdi. Gəlmişdim studiyaya. Birinci dəfə Səhət müəllimin orkestrindən çıxış edirdim. Ağlamaq tutdu məni. Şövkət xanım da o gün çıxış edirdi. Şövkət xanımın səsini eşitdim. Onda özünə tumar verirdi. Dedi ki, mən icazə vermirəm sən belə ağlayasan. Gəldi, məni qucaqladı. Öpdü, dedi ki, biz varıq, biz varıq, dedi, mən varam demədi, dedi, biz varıq, sən fikirlə. Bir an görməsəydim səni, qəlbən sevməsəydim səni, icran nədir, bilməzdim. Niyə sevdin, küsüb getdin, indi nədir arzun, dərdin, hədsiz axmış,